Ölkədə sanitar-epidemioloji vəziyyətlə bağlı müsbət dinamika davam edir. Buna uyğun olaraq sərt karantin rejimini tətbiq edildiyi şəhər və rayonlarda eləcə də ölkə üzrə bəzi yumşalmaların tətbiqinə qərar verildi. Operativ qərargahın bugün keçirilən briefingində qərarın detalları açıqlandı və jurnalistlərin sualları cavablandırıldı. Ekoloji və Təbii Sərvətlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyi və Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən karantin rejiminin tələblərinə uyğun müəyyən edilən qaydalar çərçivəsində avqustun 5-dən ölkə ərazisində çimərliklərin istifadəsinə icazə veriləcək. Eyni zamanda sərtləşdirilmiş xüsusi karantin zonasına daxil olan şəhər və rayonlarda SMS icazə sistemi də ləğv olunur. Briefingdə Asan Xidmətin sədri Ülvi Mehdiyev bildirdi ki, 21 iyun tarixindən bu günə də 700 minə dək SMS icazə alınıb. Ümumilikdə isə bu günə dək 30 milyon SMS yoxlanılıb. Ülvi Mehdiyev çimərliklərdən istifadə zamanı əməl edilməli olan qaydaları da açıqlayıb. Monitoring qrupları müəyyən edildi. Həmin monitoring qrupu Bakı və Sumqayıt şəhərlərinin çimərliklərinin monitoringini həyata keçirdi və sırf pandemiya şəraitində sosial məsafənin saxlanılması və pandemiyaya uyğun tələblərə riayət olunmasına şəraiti olan çimərliklər müəyyən edildi. Həmin çimərliklər vahid reyestrə salınıbdır. Və ümumiyyətlə bütün çimərliklərdə insanların sərbəst çimərlikdən istifadə edilməsi imkanı yaradılıbdır. Lakin indi təqdim edəcəyim çimərlik az saytı bu informativ bir resurs olacaqdır. Hansı ki, vətəndaşlar deməli, o sayta daxil olub çimərliklərin mövcud şəraiti, ünvanı, onların tutum səviyyəsi, doluluq əmsalını görə biləcək. Çimərlik yaz portalına 100-dən çox çimərliyin məlumatları əlavə olunub. Çimərliklər səhər saat 9-dan axşam 20-yədək fəaliyyət göstərəcək. Eyni zamanda çimərliklərdə könüllü qruplar fəaliyyət göstərəcək. Vətəndaşlardan xahiş olunur ki, çimərliklərdə hər hansı qayda pozuntusu aşkar edərlərsə, könüllülərə məlumat versinlər. Prezidentin köməkçisi Hikmət Hacıyev bildirdi ki, dünya ölkələrinin təcrübəsi göstərir ki, yumşaldılmalara getdikcə alovlanmalar baş verir. Cənub-Şərqi Asiya ölkələrində artıq 3-cü dalga müşahidə olunur. Bəzi ölkələrdə yenidən sərhədlər bağlanır. Hikmət Hacıyev eyni zamanda vətəndaşları xarici ölkələrə getməkdən çəkinməyə çağırıb. Prezidentin köməkçisi pandemiyadan əziyyət çəkmiş insanlara sosial və iqtisadi dəstəyin davam edəcəyində diqqətə çatdırıb. Burada bir neçə rəqəmləri də diqqətinizə çatdırmaq istərdim ki, 28 iyul 2020-ci il tarixinədək maliyyə dəstəyi almaq üçün 272.939 muzlu işçisi olan 30 minə yaxın vergi ödəyicisi müraciət etmişdir ki, və müvafiq araşdırmalar və təhlillər aparılmış və nəticə itibarilə 24.825 vergi ödəyicisinə ikinci tranş üzrə müvafiq ödəmələr həyata keçirilmişdir. Yəni, qeyd etdiyimiz kimi, dövlətin dəstəyi bu istiqamətdə davam etdirilir və xüsusilə də işçi saylarında azalmaya yol verməmiş və müəyyən olmuş qaydalara riayət edən sahibkarlıq subyektlərinə əlavə dəstəyin verilməsi ilə nəzərdən keçirilməkdədir. Metronun ventiliyə sistemi ümumi olduğu üçün virus daha sürətlə yayıla bilər. Bu səbəbdən metropolitenin açılması hələ ki məqsədə uyğun hesab edilmir. Bakı Nəqliyyat Agentliyi qarşısında tapşırıq qoyulub ki, günün pik saatlarında avtobusların sayı artırılsın. Məktəblərdə tədrisin başlanmasına gəlincə isə bildirildi ki, müvafiq qurumlarla birgə orta məktəblərin yeni tədris ilində açılması məsələsi müzakirə olunur. Təbibin şöbə müdürü Yaqut Qarayev isə əhalinə arxayın düşməməyə, mövcud preventiv tədbirlərin şərtlərinə əməl etməyə çağırıb. Qeyd etmək istəyirəm ki, əgər biz COVID xəstəliyi ilə mübarizədə qəbul olunmuş profilaktik tədbirlərə riayət edəriksə, bu bizi bütün başqa respirator xəstəliklərdən də qoruyar. Yumşaltmaya getməyimizlə əlaqəli olaraq da xəstəliyin sayılarının azalması olmasına baxmayaraq da biz çox ciddi şəkildə bu xəstəlikdən mübarizədə çox asan tədbirləri görməliyik. Yəni, maskadan hamı istifadə etməlidir. Yəni, kütləvi insanların toplandığı yerlərdə, qapalı məkanlarda mütləq maska istifadə olmalıdır. Əl hiqiyenası və fiziki məsafə mütləq nəzərə alınmalıdır. Yaqut Qarayeva COVID-19-a qarşı peyvəndin istehsal olunmasının diqqət mərkəzində olduğunu dedi. Qeyd edək ki, avqustun 5-dən itibarən Şəki və Siyəzən rayonlarında sərtləşdirilmiş xüsusi karantin rejimi ləğv edilir. Karantin rejimi sərtləşdirilən rayonların siyasına isə Salyanda əlavə olunub. Əhməd Məmmədov, Mahmud Rövşənoğlu, Rahil Bəhluzadə, ATV Xəbər.